Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugünkü videomuzda biz sizə bir bankda yaranan maraqlı yeni funksiya barəsində məlumat vermək istəyirik. Məsələ burasındadır ki, əvvəllər biz kiməsə pul köçürəndə həmin şəxsin kartını mütləq bilməliydik. O bizə kartının şəklini çəkib göndərirdi və həmin karta biz köçürməni həyata keçirirdik. Yaranmış yeni funksiyadan sonra artıq biz pul köçürmə zamanı karta ehtiyac duymayacaq, sadəcə həmin şəxsin mobil nömrəsini bilməklə həmin nömrəyə pulu köçürmüş olacaq. Bunun üçün nə etmək lazımdır? Bir banka daxil olursunuz və təbii ki, həmin şəxsdə də bir bank olmalıdır və buradan ödənişlər bölməsinə keçərək gördüyünüz burada mobil nömrəyə köçürmə adlı bir bölmə var. Həmin bölməni seçirsiniz və həmin şəxsin kontaktını öncədən əlavə edirsiniz telefonunuza və daha sonra bu bölməyə keçid alaraq həmin şəxsin nömrəsini seçməklə, adını seçməklə həmin şəxsə pul köçəcəksiniz. Buradan kartı seçirsiniz, hansı kartdan siz pulu göndərirsiniz və məbləğ yerinə də pulun dəyərini qeyd edirsiniz. Hal-hazırda biz kiçik simvolik olaraq 1 manat göndərəcəyik. Yer gəlmişəm, mən həyat yoldaşımın telefonundan öz kartıma pul köçürürəm. Ona görə də çox məbləğ seçmirəm və 1 manat təyin etməklə davam et düyməsinə vururuq, təsdiq edirik və bizə 3D Security kod göndərilməlidir və yeri gəlmişən, əgər sizdə 3D Security funksiyası aktiv deyilsə, bizim kanalımızda buna dair video var, baxmağınız məsləhətdir. Tək 3D Security deyil, yeri gəlmişən error verdi. Təzədən yoxlayaq. Təsdiq edirik. Bizə yenidən kod göndəriləcək. Və bizim köçürməmiz uğurla başa çatdı. Biz indi keçirik öz telefonumuza və oradan həmin məbləği qəbul edəcəyik. Biz daxil oluruq öz bir bank proqramımıza və burada da gördüyünüz kimi son əməliyyatlar bölməsində Transfer to Me adlı bir bölmə var. Burada da görsənir ki, bizə vəsait daxil olub 1 manat dəyərində. Onu əldə etmək üçün gəlmişəm bildirişlərdə də bu çıxır. Və bu hissəyə daxil oluruq, görürük, burada mənim göndərdiyim də var və mənə göndərilənlər də var. Hal-hazırda icradadır, üstünə klik edirik və mədaxil etmək istədiyimiz kartı seçirik. Tutaq ki, virtual karta mədaxil etmək istəyirik, həmin kartı seçirik, burada məbləğ görsənir və köçürməni almaq düyməsini sıxmaqla biz bizə köçən əməliyyatı, bizə köçən məbləği qəbul etmiş oluruq. Və görsünüz, uğurlu əməliyyat yarandı. Və hal-hazırda kartımıza daxil olaraq həmin məbləği öz kartımızda görürük. Gördüyünüz kimi 1 manat bizim artıq vəsait hesabımıza köçdü. Düşünürəm, sizə faydalı və maraqlı bir video oldu. Yer gəlmişən kanalımızda bir banka aid digər maraqlı videolar var. İzləməyinizi sizə tövsiyə edirik. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Növbəti videolarda görüşənə qədər.